Novruz Bayramı ile əlaqədar Mart ayı üzrə pensiya, müavinət və təqaüdlərin qrafikdə nəzərdə tutulduğundan əvvəl bayrama qədərki dövrdə ödənilməsi təmin olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bir qaza verilən məlumata görə pensiyaların ödənişinə artıq başlanılıb və Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu Naxçıvan Muxtar Respublikası üzrə pensiyalar vətəndaşların hesablarına köçürülüb. Növbəti iş günlərində bu proses digər bölgələr üzrə davam edəcək və martın 19-una dək bütün növ pensiyaların ölkə üzrə ödənişi başa çatacaq. Həmçinin müavinət və təqaüdlərin də yaxın günlərdə qrafikdən əvvəl ödənişinə başlanılması və həmin ödənişlərin də Novruz bayramına qədər həyata keçirilməsi nəzərdə tutulur.